Sabirabadın Axtaçı kəndində yerləşən xəstəxana 1950-ci ildə inşa olunaraq fəaliyyətə başlayıb. O vaxtdan bəri fasiləsiz əhaliyə xidmət göstərən xəstəxana 2021-ci il yanvar ayının 1-dən təbibin balansına keçdikdən sonra tibb məntəqəsi kimi fəaliyyət göstərməyə başlayıb. Halbuki rayonun bütün kəndlərində, eləcə də Axtaçı Muğan kəndində də tibb məntəqəsi fəaliyyət göstərir. Sakinlər deyir ki, Axtaçı Muğan xəstəxanası 15 çarpaylıq olub və vaxtı ilə 24 saat əhaliyə xidmət göstərib. Xəstəxananın xidmətlərindən rayonun Osmanlı, Şıxsalahlı, Qaratoğay, Güdəcühür, Həşimxanlı və Ulacalı kəndlərindən olan 10 minə yaxın sakin istifadə edib. Lakin bu ilin yanvar ayının 1-dən təbibin balansına keçdikdən sonra hər gün saat 16:00-a qədər fəaliyyət göstərməyə başlayıb. Bu da öz növbəsində kənd sakinlərinin narazılığına səbəb olub. Onlar qeyd edirlər ki, indi 50 kilometr məsafə qət edərək Sabirabad və Şirvan şəhər xəstəxanalarına getmək məcburiyyətində qalıblar. Bu xəstəxanada uzun müddət həkimlər olub. Çox gözəl həkimlərimiz olub. Bugün də var. Təəssüflər olsun ki, təbib bu xəstəxananı bağladı. Adını qoydular məntəqə. Vaxtı ilə bu kətlər hamısı bu xəstəxanadan qidalanıb. Burada yatıblar, müalicə olunublar. Mən sizdən xahiş edirəm, onu işıqlandırasınız. Səhiyyə Nazirliyinə təbibə ki, belə bir xəstəxana, təmirli xəstəxana var və bunun açılmasına köməklik edəsiniz. Vaxtı ilə bu balinisada mən sənə deyim ki, Şirvan şəhərinə, Sabirabad rayonuna gedmirlərdi, gəlib burada müalicə olunurlardı. Mən bunun gözümü şahidiyəm. Problem yaradıblar. Bu problem ola bilər, ancaq bilərəkdən. Kimin imkanı varsa, xəstələndisə, bir qan təzyiqin ölçməkdən ölçü, buradan Şirvana gedməlidir, ya da Sabirabada gedməlidir. Gecə burada adam olmur, heç kim burada qalmır. Yaxşı, əlsiz, əyəksizlər, qocalar var, xəstələr var, qadınlar var. Bunlar nə ilə geçsin gecə saat 12-də, 1-də, 3-də, nə ilə geçsin Şirvana qanını ölçdürsün, yaxud nə ilə geçsin mədəsi xəstədir, o dərman alsın, ya müalicə elətdirsin, ilk yardım olsun. Bu yoxdur bizdə. Demək ki, biz ölməliyik. Bu problemi bizə yaradanı tapıb onu təmbih eləmək lazımdır. Xəstəyəm, müalicə almaq istəyirəm. Ambulator müalicə götürmək istəyirəm. Gedirəm Bakıda, Şəkidə yazdırıram, gəlirəm. İynə vurdurmağa yer tapmıyorum. Giriftar qalırıq. Gecə uşağımızın qızması qalxır. Bura çox yaxşı fəaliyyətdir. Sonradan dayanılıb bu yoxunmacalar. Biz de çətinlik çəkirik hamımız. Ürək xəstəsiyəm mən. Ölməliyəm, onda mən burada. Uzun illərdir xəstəxanada fəaliyyət göstərən tibb işçiləri də xəstəxananın təyinatının hansı səbəbdən dəyişdirildiyini bilmədiklərini deyirlər. 11 aydır bizim xəstəxana bağlanmışdır. Əhalimiz çox narazıdır. Gecə olanda narazılıqlar daha çox başlayır. Bu xəstəxananın bağlanmağı bir çox kəndlər üçün çox böyük, ağır nəticə oldu. Saat 4-dən sonra tibb işçisi tapılmır. Bir gün bir dəfə çağırışa gələndə, ikinci çağırışa gedilməyəndə böyük narazılıq olur. Doğum şöbəsi bağlanıb. Rayonla, Şirvanla 50 kilometrlikdə bir xəstəxana idi. Əhali üçün çox çətindir. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini öyrənməyə çalışdıq. Sabirabad rayon mərkəzi xəstəxanasından bildirildi ki, 2021-ci il yanvarın 1-dən icbari tibbi sığortaya tam keçidlə əlaqədar struktur dəyişikliyi olub. Sözü gedən Axtaçı kəndində yerləşən xəstəxana da məhz bu səbəbdən tibb məntəqəsinə çevrilib.